Bunun məqsədi, bu sərmayənin əsas niyyəti ondan ibarətdir ki, ölkədəki bu kadr potensialının yenilənməsi, tələblərin ödənilməsinə töhfə versin. Sözsüz ki, hər bir sərmayədə də, yəni sərmayə qoyan tərəfinin öz maraqları var. Burada da maraq ölkəyə həmin şəxsin qayıdıb 5 il müddətində işləmə öhdəliyidir. Bu yeni dövlət proqramını ortaya çıxaran səbəblərdən başlamaq istəyərdim. İlk deyəndə, yəni 2007-2015-ci illəri əhatə edən dövlət proqramı 7 il öncə başa çatmışdı və bu 7 il, bilmirəm, uzundurmu? Bu niyə bu qədər vaxt gözlədik və hansı səbəblərdən biz yeni dövlət proqramına başlayırıq və bu proqramın icrası Azərbaycanda əmək bazarında hansı çağırışların həllinə kömək edəcək? Çox sağ olun, mən də təşəkkür edirəm dəvətiniz üçün. Qeyd etdiyiniz, yəni 2007-2015-ci illərdə dövlət proqramı artıq 2015-ci ildə ona sonuncu qəbul həyata keçirilmişdi və bu proqrama 15-ci ildə qəbul olan şəxslərin 19 və növbəti illərdə müəyyən akademik məzuniyyətlər səbəbi ilə təhsili yubanan şəxslərin, yəni bu dövr ərzində təhsil almışdılar və ondan təhsil də maliyyələşdirilmişdi həmin dövr ərzində. Bir növ qəbul hissəsi başa çatsa da, amma tələbələr var idi və oxuyurdu bu qeyd etdiyiniz 7 il ərzində. Və həmin dövrdə bu 2007-15 dövlət proqramında təhsil səviyyələri üzrə əsas 1/3-ni magistratura təhsil səviyyəsi üzrə təhsil, belə deyək, yerlər tuturdu və proqram 2015-16-cı ildə başa çatdıqdan sonra qəbulu və yeni bir, onun məntiqi davamı olaraq yeni bir dövlət proqramının üzərində işlənilməyə başlanıldı və 2019-2023-cü illərdə dövlət proqramı dediyimiz bu ali təhsil sisteminin rəqabət qabiliyyətinin artırılmasına hədəflənən bir proqram qəbul olundu və bu proqramda da 2 istiqamət var idi. Biri ikili diplom proqramları, digəri isə xaricdə doktorantura təhsilinin maliyyələşdirilməsi idi. Burada o məntiqi davam qeyd etdiyimiz nəyi vurğulayırıq? Yəni 1/3 magistraturada olub 2007-15-də və bunların içərisindən kimlərsə doktoranturada təhsilini davam etdirmək niyyəti var idi və bu çağırışların da qarşılanması, eyni zamanda ali təhsil sisteminin də imkanlarının gücləndirilməsi məqsədi ilə 19-23 dövlət proqramı qəbul olundu. Və bu proqram artıq 2022-ci ildə idi və orada 4 ikili diplom proqramı həyata keçirilir və 127-dən artıq doktorant xaricdə nüfuzlu ali təhsil müəssisələrində hal-hazırda tədqiqat aparırlar və doktorantura üzrə təhsil alırlar və bu müddət ərzində eyni zamanda 7-15-in nəticələrinin təhlili üçün də bir imkan yarandı və həmin dövr ərzində artıq onun nəticələri təhlil olundu və uğurlu olması qənaətinə, belə deyək, gəlindi və Cənab Prezidentin gənclərlə bu fevral ayında keçirdiyi görüşdə də bu vurğulandı və proqramın ölkənin yeni çağırışları və əmək bazarının ümumi qlobal çağırışlara uyğun formatda yenidən işlənməsi zərurəti ortaya çıxdı və bu hazırlandı və təsdiq olundu. Və bu yeni dövlət proqramında əsas məqsəd yenə ölkənin əmək bazarının müasir bilik və bacarıqlara malik kadr potensialının qısa müddətdə ödənilməsidir. Yəni indi iqtisadi çağırışlar əsas yüksək deməli texnologiyaları çevik tətbiq edə bilən bacarıqlara malik kadrlara ehtiyacdır. Eyni zamanda nanotexnologiya, robototexnika, pilotsuz uçuş aparatları, kiber təhlükəsizlik, yəni bu istiqamətlərdə istər ölkəmizdə və istər dünyada ən üstün, ən yaxşı universitetlərdə hazırlanmış mütəxəssislərə ehtiyac böyükdür. Və bu reallıqlar nəzərə alınaraq 2022-26-cı illərdə dövlət proqramı təsdiq olundu və qəbul olundu. Qeyd etdiyiniz kimi orada ilə 400-ədək deməli şəxsin xaricdə təhsilini maliyyələşdirilməsi hədəflənir. Bu 5 il ərzində 2000 nəfərədək deməkdir. Əsas orada prioritet ixtisas istiqamətləri, sahələr müəyyənləşdirilib. 15-ə yaxın sahədir. Onların da içərisində o qeyd etdiyim sahələr, yəni mühəndislik müxtəlif sahələr üzrə, informasiya texnologiyaları yenə müxtəlif sahələr üzrə, maliyyə, arxitektura və dizayn, ətraf mühit, yəni günümüzün əsas tələbi bu BMT-nin inkişaf, deməli, dayanıqlı inkişaf istiqamətlərinin də əhatə olunduğu, o çağırışlara da diqqətlə təhlil edilib və onlar da nəzərə alındığı dövlət idarə etməsi, iqtisadiyyat, aviasiya və kosmos və çox geniş bir deməli prioritet ixtisas sahələri də bu proqramda təsdiq olunubdur.
Proqramın açıqlanan mətni ilə mən tanış olanda burada diqqətimi çəkən məsələlərdən biri oldu ki, xarici göndəriləcək tələbələrin 80%-nin təhsilin magistr pilləsi üzrə təhsil alması nəzərdə tutulur, amma ilk proqramda sanki bakalavr və magistr pillələri daha balanslı idi. Sizcə bu yeni proqramda üstünlüyün daha çox magistratura pilləsinə verilməsi nə ilə bağlıdır? Deməli burada birinci proqramda təhsil səviyyələri üzrə bölgəyə baxsaq, orada əsas magistratura və rezidentura təhsil səviyyələri üstünlük təşkil edirdi. Bakalavr və doktorantura isə təxminən eyni sayda idi. Və qeyd etdiyim kimi indi gəlirik 2022-26-da niyə əsas üstünlük magistratura verilir? Yəni onun bir çox elementləri var. Onları sadalasaq, birinci faktor birincinin 2007-15 dövlət proqramındakı təcrübəki daha çox maraq magistratura sahəsinədir. Yəni çağırışlar. İkinci, qısa müddətdə əmək bazarının tələblərinin ödənilməsi üçün ən yaxşı yatırımdır. Bakalavrla müqayisədə daha az sərmayədə qısa müddətdə yüksək hazırlıqlı bir mütəxəssisə sahib olunur. Eyni zamanda orada ölkəyə qayıtma risk məsələsi, yəni bakalavr 4 illik, üzərinə də 2 il magistraturan gəlsə 6 illik bir dövr üçün xaricdə qalanda onun ölkəyə qayıtma riskinin ölçsək, əgər magistratura ilə müqayisədə magistraturan qayıtması daha belə deyək daha çox ehtimal olunandır və belə deyək də rəqəmlər bu statistikaya əsaslansa o daha çox uğurlu yatırım hesab olunur. Bəziləri deyir ki, bu qədər vəsaiti sərf edib biz tələbələrimizi xaricə göndərdiyimiz kimi o vəsait hesabına xaricdən həmin nüfuzlu akademik mühitdə olan insanları ölkəmizə dəvət edə bilərik və daha çox tələbə həmin o insanların biliklərindən, bacarıqlarından yararlana bilər. Sizin məsələn bu yanaşmaya mövqeyiniz necədir? Hansı üstünlüklər var? Hal-hazırda məsələn müxtəlif dövlət proqramları həyata keçirilir. Eyni zamanda hökumətlərarası təqaüd proqramları və s. Yəni hər proqramın özünə məxsus xüsusiyyətləri var. Məsələn, sizin qeyd etdiyiniz bu əcnəbi professorların ölkəyə gətirilməsi bu bizim 2019-23, yəni Təhsil Nazirliyinin həyata keçirdiyi 2019-23 dövlət proqramında bir komponentdir. Yəni ikili diplom proqramlarında orada nəzərdə tutulub ki, əcnəbi professor müəllim heyəti də dəvət olunsun və eyni zamanda inzibati proseslərə də onlar cəlb olunurlar. Nümunə üçün demək olar ki, məsələn, Bakı Mühəndislik Universiteti ilə Koreya Respublikasının İNHA Universitetinin arasında olan 2 il diplom proqramında, yəni həmin ölkədən burada əcnəbi professor müəllim heyəti var. Onlar həm idarə etməsi baxımından, eyni zamanda təlim-tədris prosesində iştirak edirlər. Eyni zamanda bu Ege Universiteti ilə Türkiyənin Aqrar Universiteti arasında olan layihədə də əcnəbi professor müəllim heyəti gəlir, orada proseslərdə iştirak edir, qısa müddətli bu visiting school deyilən model üzrə gəlirlər, burada təlimlər verirlər, qayıdırlar. Eyni zamanda Ada Universiteti ilə George Washington layihəsində, Pedaqoji Universitetinin George Washington layihəsində də yəni həmin komponent var. Yəni artıq bir növ balans yaranıb. O biri deməli qeyd etdiyimiz proqramla əcnəbilər burada gəlirlər, həm prosesə cəlb olunurlar. Eyni zamanda bizim tələbələr də gedir. Bir növ bir sinerji yaradılıb. Bundan əlavə isə universitetlərin özlərinin də, yəni müxtəlif deməli layihələrlə əcnəbi müəllimləri bura dəvət edirlər. Avropa İttifaqının layihələri ola bilər. İkili mübadilə proqramları ilə həm professor müəllim, həm tələbə baxımından universitetlər yəni o imkandan da istifadə edirlər. Keçmiş təcrübələr var və şəxsən sizin də fikriniz mənə maraqlıdır ki, çünki bilirik ki, bu proqramların maliyyələşdirilməsi əsasən Dövlət Neft Fondunun vəsaiti hesabına təmin olunur və Dövlət Neft Fondunun vəsaiti bir növ ictimai vəsaiti və bu fondun vəsaitinin işləməsində məntiq Azərbaycanda indi və gələcəkdə yaşayacaq insanların bir növ rifahını yaxşılaşdırmaqdır. Və olan təqdirdə əgər həmin adamlar qayıtmasa, sual oluna bilər ki, niyə ictimai vəsait sırf Azərbaycana sərf edilmir son nəticədə, belə demək mümkünsə. Bununla bağlı hansı mexanizmlər var və mənə maraqlıdır, ilk proqramda qayıtmaq şərti var idimi və ya bunun yoxlama mexanizmləri necə idi və indiki proqramla bağlı ilkin nələrsə varmı ortaya çıxan? Bu deməli 2007-15 dövlət proqramında deməli hər bir dövlət proqramı məzunu təhsil almağa getməmişdən öncə Təhsil Nazirliyi ilə müqavilə imzalayırdı. Və bu Nazirlər Kabineti tərəfindən təsdiq olunmuş öhdəliklər və sair qeyd olunmaqla və orada hər bir təqaüdçü 5 il ərzində təhsilini başa çatdırdıqdan sonra ölkədə işləmək, Azərbaycanda istənilən sərbəst, yəni dövlət, özəl fərq etmir, ölkədə istənilən sahədə işləmə öhdəliyi daşıyır. Daşıyırdı və indi də daşıyır.
Və həmin deməli 2007-15 dövlət proqramında onun izlənmə, o prosesə nəzarət Təhsil Nazirliyi tərəfindən həyata keçirilirdi və təhsil alma hüququ qazanmış hər bir tələbə ilə onlar məzun olduqdan sonra hesabat verilməsi, eyni zamanda ölkədə iş tapma prosesinə dəstək və onların ölkəyə qayıtmağı ilə bağlı proses Təhsil Nazirliyi tərəfindən izlənilib və bunun qeydiyyatı Təhsil Nazirliyində aparılıb. Və orada müsbət məqam ondan ibarətdir ki, qeyd etdiyimiz kimi bu proqramın qəbul olunmasına əsas təkanlardan biri də odur ki, yəni 7-15 dövlət proqramının uğurlu nəticələri, yəni təqaüd təhsil alma hüququ qazanmış şəxslərin böyük bir qismi ölkədə müxtəlif dövlət və özəl qurumlarda, aparıcı vəzifələrdə, hətta ölkənin idarəetmə səviyyəsində, siyasi idarəetmə səviyyəsində də nüfuzlu vəzifələrdə, bu rəhbər vəzifələrdə çalışırlar. Eyni zamanda Təhsil Nazirliyinin özü həmin dövlət proqramının məzunudur və müxtəlif dövlət qurumlarında da rəhbər şəxslər, yəni proqram məzunlarıdır və eyni zamanda özəl sektorda da özlərinin xüsusi startap layihələri ilə tibb sahəsində, yəni ölkəmizdəki uzman tibb sahəsindəki uzmanlar belə deyək bir ordusu deyək, bu həmin kontingenti də əksəriyyəti bu dövlət proqramının belə deyək nəticələridir və onlardır. Eyni məntiqin davam etdirilməsi, yəni əsas plandadır və qeyd etdiyiniz kimi 2022-26 dövlət proqramının qaydaları üzərində iş gedir və bu yaxın aylarda hazırlanıb hökumətə təqdim olunacaqdır və orada da həmin dövlət proqramında belə deyək, o müqavilə öhdəliyi 5 il ölkədə çalışma öhdəliyinin saxlanılması və bu üzərində belə deyək düşünülür və bu plan bundan ibarətdir. Daha net isə belə deyək təfərrüatlarını həmin qaydalar təsdiq olunduqdan sonra Təhsil Nazirliyi ictimaiyyətə açıqlayacaqdır. Bu dediyiniz kimi məzunların Azərbaycana qayıtması ölkənin ixtisaslı kadrlarla təminat baxımından çox vacib amildir. Və həmin də məzunlar qayıtdıqdan sonra da onlarla iş davam eləyirmi? Məsələn, onların hansı təcrübələrini bölüşmələri və iş tapma prosesində ayrıca bir hansısa metodlar və proqramlar varmı? Bəli, bu istiqamətdə Təhsil Nazirliyi tərəfindən müəyyən işlər aparılır. Yəni məsələn dövlət proqram məzunlarının ictimaiyyətə tanıdılması ki, yəni ictimaiyyət də bir növ maraqlıdır ki, bu şəxslər kimlər idi, getdi oxudu və bu gün bununla bağlı Təhsil Nazirliyinin həm internet səhifələrində, həm sosial media hesablarında dövlət proqram məzunları ictimaiyyətə müxtəlif formatlarda təqdim olunur. Yəni formatlar nələrdir? Məsələn, dövlət proqram məzunları öz ixtisaslaşdığı sahədə açıq ictimai onlayn təlimlər verirlər. Və biz onun belə deyək ictimaiyyətə təqdim edirik. Qeydiyyat, açıq qeydiyyat olur və hər kəs qeydiyyatdan keçib onun onlayn vebinarına qoşulur və dövlət proqram məzununu tanıyır. Və onlar müxtəlif tibb sahəsində, iqtisadiyyat idarəetmə sahəsində, mühəndislik sahəsində, dövlət deməli idarəçiliyində müxtəlif sahələrdə işləyənlərin hər birinin deməli könüllü şəkildə onlayn təlimlər yolu vasitəsilə ictimaiyyətə çatdırılır. Və bunların hər birinin belə deyək video yazısı aparılır və DP Eduaz dövlət proqramlarla bağlı bir internet səhifədə məzunlar bölməsində onlar yerləşdirilir. Eyni zamanda dövlət proqram məzunu yaxından tanıyaq bir layihəsi var. Onlar həftəlik belə deyək Təhsil Nazirliyinin sosial media hesablarında işıqlandırılır ki, məsələn bir 10 nəfər dövlət proqramımızın bukleti hazırlanır. Onlar hansı sahələrdə çalışırlar, hansı vəzifələri tuturlar, hansı sahədə töhfə verirlər. Onlar açıqlanır. Eyni zamanda deməli dövlət proqram məzunlarının şəhid övladları üçün olan iyanələri ilə bağlı layihələr həyata keçirilir. Belə deyək, asudə vaxtlarında onlar səfərləri təşkil olunur və bununla yanaşı peşə bayramları ilə bağlı və təltif olunmalarla bağlı posterlər hazırlanır və dövlət proqramının uğurları ictimailəşdirilir. Eyni zamanda tədqiqat sahəsində kimlərsə nüfuzlu elm-metrik jurnallarda məqalələri dərc olunanda onlar işıqlandırılır. Dövlət proqram məzunları ilə bağlı xüsusi rüblük icmal var. O hər ildə 3 dəfə hazırlanaraq ictimaiyyətə çatdırılır və orada onların belə deyək təqdim olunması həyata keçirilir. Bununla yanaşı müxtəlif Azərbaycandakı kütləvi informasiya vasitələrinin Təhsil Nazirliyinin sorğuları daxil olur və orada xaricdə təhsil almış dövlət proqram məzunları ilə müxtəlif məsələlər barədə verilişlərə dəvət olunması, müsahibələrin alınmasında Təhsil Nazirliyi bir növ həmin şəxslərin ictimaiyyətə həmin vasitələrlə təqdimatını həyata keçirir. Və bununla yanaşı Təhsil Nazirliyi ümumiyyətlə dövlət proqramı çərçivəsində eyni zamanda
bilirsiniz ki, Təhsil Nazirliyi hökumətlərarası təqaüd proqramı çərçivəsində də xaricdə təhsilin idarə olunması ilə məşğuldur və həmin çərçivədə də təhsil almış şəxslərin iş tapması ilə bağlı, eyni zamanda işə götürənlərlə əlaqələndirilməsi prosesində də vasitəçilik eləyir. Bununla yanaşı, məsələn, dövlət proqramı məzunları var ki, məzun olub bitiriblər, ölkəyə gəliblər. İş tapmada müəyyən suallar var. Onlar Nazirliyə müraciət edir və bizim onların siyahısını hökumətə təqdim edirik və hökumət və bütün dövlət qurumlarına bunu təqdim edir və həmin qurumlar isə öz ehtiyaclarına uyğun olaraq onları işə götürürlər. Dövlət qulluğuna qəbulla bağlı yəqin ki, məlumatınız var. Dövlət proqramı məzunlarının xüsusi imtiyazı var. Dövlət qulluğu haqqında qanunun 28.13-cü maddəsinə əsasən dövlət proqramı məzunları dövlət qulluğuna qəbulun müsahibə və müsabiqə mərhələsindən azaddır. Yəni birbaşa vəzifəyə təyin olunma belə bir hüquqları var. Yəni bunun özü çox böyük bir belə deyək imtiyazdır və onlar üçün motivasiyadır ki, istənilən dövlət proqramı məzunu müvafiq vakansiyaya müraciət edə bilər onun ora işə götürülməsi üçün. Yəni bununla yanaşı eyni zamanda dövlət bu yeni 2022-26 dövlət proqramının da tədbirlər planında sırf işə götürmə, məzunların məşğulluğu ilə bağlı bir müddəa var, tədbir var və orada tapşırıq verilib ki, onların çalışdıqları yerlərdə vəzifədə irəli çəkilməsi, eyni zamanda məşğulluğun təmin olunması ilə bağlı müəyyən dəstəkləyici tədbirlər görülsün. Sözsüz ki, burada yəni əvvəlki idarəetmə modelləri üzrə dövlətin göndərişi əsasında olması bu arzu belə deyək, olunan model deyil. İndi daha liberal bir mühit və cəmiyyətdir və burada hər kəs öz arzuladığı, istədiyi dövlət qurumunda, özəl qurumunda çalışmaq iqtidarındadır və dövlət proqramı məzunları da xüsusi belə deyək, nüfuzlu ali təhsil müəssisələrində təhsil aldıqları üçün onların iş tapmama faizi çox belə deyək də aşağıdır digər məzunlarla müqayisədə. Onların elə böyük sıxıntı çəkdiyi belə deyək, təcrübədə görünmür ki, məsələn, kimsə iş axtarma prosesindədir. Olur müəyyən qərar vermədə müəyyən çətinliklər və s. və yəni bu prosesdə də biz özəl tərəfdaşlarla, bu bank sektorudur, sığorta sistemidir, eyni zamanda təşkilatlardır, maliyyə təşkilatlarıdır. Onlar Nazirliyə müraciətlər edirlər. Biz onların vakansiyalarını, onların əlaqələndirilməsinə sosial media hesabları vasitəsilə, eyni zamanda dövlət qurumlarının özlərinin sorğuları daxil olur ki, yeni dövlət proqramı məzunlarının onlara təqdim olunması, işə götürməklə. Yəni bu proses bir növ Təhsil Nazirliyində diqqət mərkəzindədir və çünki dövlətin investisiyasıdır və bunun məqsədi, bu sərmayənin əsas niyyəti ondan ibarətdir ki, ölkədəki bu kadr potensialının yenilənməsi, tələblərin ödənilməsinə töhfə versin. Və sözsüz ki, hər bir sərmayədə də, yəni sərmayə qoyan tərəfinin öz maraqları var. Burada da maraq ölkəyə həmin şəxsin qayıdıb 5 il müddətində işləmə öhdəliyidir və bu proqramda bu nəzərdə tutulub. Biraz istəyirəm seçim mərhələsi ilə bağlı danışaq. Qeyd etdiyiniz kimi qaydalar təsdiqlənmə mərhələsindədir, amma ötən proqramların təcrübəsinə bəlkə toxuna bilərik. Müraciət edən şəxs özü universitetdən qəbul almalıdır müstəqil şəkildə. Bundan sonra yəqin ki, dövlət proqramına müraciət etməlidir və yəqin ki, burada bir müsahibə mərhələsi olacaq. Bu müsahibə mərhələsində iştirakçının öz ixtisası ilə bağlı biliklərinin normal olması kifayət edirmi, yoxsa hansısa bir yumşaq bacarıq dediyimiz bu soft skills-lərə sahib olmalıdırmı? Yəni ilkin təəssürat necədir bu qəbul olacaq şəxslərin kriteriyaları ilə bağlı? İndiki dövlət proqramının bu 2022-26 ilə bağlı seçim və maliyyələşmə qaydaları hələ ki hazırlıq mərhələsindədir. Orada hansı meyarların olacağı belə də indidən deyilməsi belə dəqiq olmaz. Lakin təcrübəni mən sizə deyə bilərəm ki, yenə eyni qaydada olacaq ki, 2007-15-də olduğu kimi, yəni şəxs özü Təhsil Nazirliyinin elan etdiyi müvafiq ali təhsil müəssisələrindən qəbul məktubu əldə etməli olacaq. Bu birinci əsas vacib elementdir. Qəbul məktubu əldə etdikdən sonra artıq Təhsil Nazirliyinin elanı üzrə prosesə, yəni müraciət etməlidir ki, prosesdə iştirak eləsin. Seçim prosesində məsələn 2022-26-nın konseptində də qeyd olunub ki, dövlət proqramında əsas üstünlüklər bakalavriat səviyyəsində beynəlxalq olimpiada qaliblərinə veriləcək. Belə bir xüsusi bir qeyd var. Necə ki, magistratura əsas üstünlüyü təşkil edirsə, bakalavriat hissəsinin də əsas üstünlüyünün beynəlxalq olimpiada qaliblərinə verilməsi nəzərdə tutulur. Və bu günlərdə də məsələn beynəlxalq olimpiada qalibləri Təhsil Nazirliyi tərəfindən işıqlandırılır. Onlar artıq ABŞ-ın MIT
universitetinə və digər nüfuzlu Koreya Respublikasının KAIST ali təhsil müəssisəsinə və sair qəbul əldə ediblər və bu belə deyək, kəsimdən olan şəxslərin təhsilinin maliyyələşdirilməsi bu dövlət proqramı əsas bakalavr səviyyənin üstünlük verdiyi sahələrdən. Sözsüz ki, seçimlərdə də həmin şəxslərə yönəlik müəyyən imtiyazların olması gözlənilir. Bununla yanaşı hökmən təhsil alacağı ölkədəki tədris dilinin bilinməsini sübut edən müvafiq sənədin tələbi əsas elementlərdən, yəni 2007-15-də olub, burada da olması gözlənilir. Və bununla yanaşı digər indi seçim qaydaları təsdiq olunduqdan sonra... Yəni, sadəcə ingilis dilində yox, başqa dillərdə də təhsil ola bilər ki, kimsə Fransada fransızca təhsil almaq istəsin, Çində Çin dilində, o həmin dili sübut edən beynəlxalq sertifikatlar var. TESDAF-dır və yaxud digər HSK-dır, Çin dilinin sertifikatı və s. müxtəlif sertifikat. Yəni, hansı dildə təhsil alacaqsa, onu sübut edən sertifikat tələbinin olması da, yəni 2007-15-də olub və burada da olması gözlənilir. Daha detallarını isə həmin o qaydalar təsdiq olunduqdan sonra ictimaiyyətə açıqlanacaqdır. Soft skills məsələsi isə, yəni müsahibə müddəti həmişə 15-20 dəqiqə ərzində nəzərdə tutulub. İndi yeni təsdiq olunduqdan sonra bunu daha dəqiq görüləcək, hansı neçə müddətə, neçə dəqiqə ərzində olacaq. Müsahibənin formatı isə eyni zamanda həm dövlət proqramında, həm indiki hökumətlərarası təqaüd proqramında deməli Təhsil Nazirliyi ilə yanaşı digər dövlət qurumları, yəni müraciət edənin ixtisas sahəsinin aid olduğu dövlət qurumlarının nazirliyə təyin elədiyi, belə deyək, təqdim elədiyi namizədlər cəlb olunur. Bu prosesdə əsas belə deyək, qurum Dövlət Neft Fondudur. Təhsil Nazirliyinin Dövlət Neft Fondunun belə deyək, ekspertləri prosesdə əsas belə deyək, iştirak edirlər. Bununla yanaşı, məsələn, informasiya texnologiyalarına müraciət edirsə, bununla yanaşı aidiyyəti dövlət qurumu və yaxud yerli ali təhsil müəssisəsinin müəyyən deməli ekspertləri, əvvəlki dövlət proqramının məzunları, hansı ki ölkədə çalışırlar, kifayət qədər artıq belə deyək də yetkin bir vəziyyətdədirlər və onların özlərinə müsahibə prosesindən cəlb olunur. Və bu təcrübə həm 7-15-də, həm HTP-də, bu hökumətlərarası təqaüd proqramında tətbiq edilib və eyni zamanda 19-23-ün doktorantura hissəsində də tətbiq edilir və 22-26-da da onun tətbiqi gözlənilir. Siz qeyd elədiniz ki, bizim artıq bir 8 illik ilk proqram təcrübəmiz var idi və yəqin ki, yeni 2022-26-cı illəri əhatə edən dövlət proqramının hazırlanmasında həm beynəlxalq təcrübəyə istinad edilib və ya araşdırılıb, çünki başqa bir neçə ölkədə də var və bizim özümüzün də ilk dövlət proqramımız var. Və maraqlıdır, o ilk proqramın analizindən ortaya çıxan, sizin məsələn şəxsən diqqətinizi çəkən rəqəmlər varsa və ya ortaya çıxan faktlar nələr ola bilər, ictimaiyyət üçün maraqlı və birinci proqramla hazırki proqramın arasında hansısa yenilik, fərqlər varmı? Bu barədə, yəni birinci proqramın rəqəmləri, statistikası həmin bizim qeyd etdiyim DP Eduaz internet səhifəsində infoqrafika bölməsində qeyd olunub. Yəni istənilən rəqəmləri oradan əldə etmək olar. Əsas fərqlər say məsələsi ola bilər. Yəni birincidə, ikinci proqramda 2000-ədək, hər il 400-ədək artıq bu netdir. Bunun müəyyən olunmasıdır. Prioritet sahələr artıq proqramın konseptində dəqiq göstərilib, əvvəlcədən təsdiq olunub. Eyni zamanda ölkələr və universitetlərin siyahısının təsdiq olunması məsələsi və ancaq bakalavr və magistratura fokuslanma. Bu əsas fərqlərdir. Üstünlük, digər bir məqam isə magistratura üstünlük verilməsidir. Ən belə deyək, görünən vacib fərqlər bunlardır. Bununla yanaşı beynəlxalq olimpiyada qalibləri məsələsinin üstünlük verilməsi vacib fərqlərdən biridir. Say məsələsi, o biri dövlət proqramının statistikalarını yenə qeyd etdiyim ki, həmin internet səhifədən əldə etmək olar və təhlillər də həmin rəqəmlərdə yəni öz əksini tapıb. Əlavə sorğular olarsa, bunu Təhsil Nazirinə siz və yaxud kimsə maraqlı şəxslər ünvanlaya bilər, biz də cavablandıra bilərik. Hazırda Təhsil Nazirliyinin xarici təhsillə bağlı dövlət proqramı ilə yanaşı hökumətlər arası və digər başqa fərdi xarici təhsil proqramları da var. Mən istərdim elə sizdən soruşaq ki, bu 2022-26-cı il dövlət proqramından başqa hansı, hazırda tələbələrin hansı şansları var, hansı ixtisaslar üzrə və ya seçim kriteriyaları ilə bağlı bəlkə məlumat verərdik. Bununla bağlı əvvəldə də qeyd etdiyim kimi, yəni dövlət proqramlarından ziyadə Təhsil Nazirliyi tərəfindən hökumətlərarası təqaüd proqramları da həyata keçirilir. Bu, yəni qarşılıqlı olaraq kvota ayrılmalı modelidir.
Hal-hazırda Təhsil Nazirliyi, bu uzun müddət dövlət proqramından əvvəl də Təhsil Nazirliyində olan bir təcrübədir. Və bu hal-hazırda ən çox deməli tələbələrin mübadiləsinin baş verdiyi Macarıstandır, Çin Xalq Respublikasıdır, Rumıniyadır, Qazaxıstandır. Eyni zamanda Rusiyanın deməli MIGIMO dediyimiz bu beynəlxalq münasibətlər universitetidir və Türkiyə ilə YTB ilə əməkdaşlıq çərçivəsində bu yurtdışı türklər başkanlığı dediyimiz doktorantura səviyyəsində təhsil. Yəni bu dövlət proqramlarından əlavə Təhsil Nazirliyinin həyata keçirdiyi digər layihələrdir ki, orada da müəyyən kvota mübadilələri var. Məsələn, Macarıstanda 200 yer ayrılır hər il. Çində ümumiyyətlə 100 yer ayrılır və belə deyək, məzunların yerləri üzrə kvota üzərindən müsabiqə həyata keçirilir. Rumuniyada 5 yer ayrılır, Qazaxıstanda 10 yer ayrılır. Rusiya bu MIGIMO Dövlət İmtahan Mərkəzi onun elanını verir, deməli sənəd qəbuluna həyata keçirilir. Orada 3 və yaxud 5 yer olaraq dəyişir. Türkiyə ilə olan layihədə 20 deməli təqaüd yeridir. Eyni zamanda bu ildən artıq 5 yerdə tədqiqat, yəni postdoc dediyimiz səviyyə üçün nəzərdə tutulub. Yəni bunu da Təhsil Nazirliyi mütəmadi olaraq elanları ictimaiyyətə təqdim edir. Müsabiqəni və müsahibə mərhələlərini eyni qeyd etdiyimiz formatda təşkil eləyir və nəticələri belə deyək, həmin namizədlərin, şəxslərin namizədliyini artıq göndərir həmin ölkələrə. 2007-15, 22-26, 19-23-ün xaricdə doktorantura təhsilindən fərqli olaraq burada qərar verən həmin ölkələrdir artıq. Təhsil Nazirliyi sadəcə namizədləri onlara təqdim eləyir. Həmin ölkələr isə onların belə deyək, qiymətləndirilməsini təkrar aparır və onları öz universitetlərinə seçdikləri sahələr üzrə uyğunluğunu yoxlayır və yerləşdirir. Yekun nəticəni Təhsil Nazirliyinə təqdim eləyir. Təhsil Nazirliyi onu yay aylarında ictimaiyyətə açıqlayır. Orada maliyyələşmə dəyişir. Məsəl üçün, Macarıstanda Təhsil Nazirliyi tərəfindən heç bir maliyyələşmədə prosesində iştirak eləmir. Tələbənin bütün xərcləri yalnız beynəlxalq nəqliyyat xərci istisna olmaqla Macarıstan hökuməti tərəfindən qarşılanır. Beynəlxalq nəqliyyat xərci isə tələbə tərəfindən qarşılanır. Çin və Qazaxıstan və Rumıniya modellərində isə bizim hökumət də prosesdə iştirak eləyir. Öz vətəndaşlarımızın beynəlxalq nəqliyyat xərcini Azərbaycan tərəfi qarşılayır. Eyni zamanda da biz həmin ölkələrdən əcnəbi tələbələri qəbul edirik. Bu mübadilə əsasında. Məsələn, ötən ildən olaraq başlayaraq biz Macarıstandan 10 nəfərin qəbul olunması, Qazaxıstandan eyni sayda tələbənin qəbul olunması, Çindən 100 nəfərədəyin qəbul olunması, yəni bu model qarşılıqlı olaraq tətbiq olunur və gələn tələbələrin də yaşayış, təhsil haqqı, yataqxana xərcləri Azərbaycan hökuməti tərəfindən qarşılanır. Və hökumətlərarası təqaüd proqramları modeli bir növ fərqlidir. Dövlət proqramı bizim hökumətin özünün birbaşa investisiya modelidir. Hökumətlərarası alternativ imkandır. Amma imkanlar genişdir. Bildiyiniz kimi Macarıstanın və Çinin də eyni zamanda qeyd etdiyim Türkiyənin və Rusiyanın qeyd edilən universitetinin də nüfuzu beynəlxalq reytinq cədvəllərində kifayət qədər yaxşı yerlərdədir. Hətta Çinin top 10-da yerləşən universitetləri var. Yəni bizim ötən il məsələn açıqladığımız siyahıda Çinxuaya qəbul olunmuş, yəni top 10-a düşmüş Çin universitetlərindən, yəni şəxslər var və onlar da kifayət qədər belə deyək, uğurlu təhsil alırlar. Orada yeganə fərq ondan ibarətdir ki, dövlət proqramında 5 illik ölkəyə qayıtma öhdəliyi modeli var, amma hökumətlərarası təbəqət proqramlarında bu yoxdur. Yəni şəxslər sərbəst şəkildə orada da qala bilirlər, ölkəyə də gələ bilirlər. Bu onların həm ölkəmizdəki əmək bazarında özlərinə yer tapma vəziyyətindən, eyni zamanda belə deyək, şəxsi qərarlarından asılıdır. Amma həmin istiqamətdə hökumətlərarası təqaüd proqramlarından da ölkəmizə qayıdıb burada çalışan kifayət qədər məzunlar var. Həm əvvəllər həyata keçirilmiş Türkiyənin böyük tələbə layihəsi çərçivəsində tibb sahəsində oxumuş şəxslər çoxdur. Eyni zamanda Çin və Macarıstanın artıq məzunları müxtəlif sahələrdə var. Hətta artıq onlar özlərinin məzunlar ictimai birliklərini belə qurmağa başlayıblar. Çin Məzunlar Birliyi yaradılıb, aktiv fəaliyyət göstərirlər. Macarıstan Məzunlar Birliyi qurulub və artıq cəmiyyətdə onlar da özlərinə belə deyək, kifayət qədər bir nüfuz və yerlər tutmağı qazanıblar və Nazirliyin həyata keçirdiyi, məzunlara dəstək göstərdiyi bu şəhid ailələrinin övladlarına olan layihələrdə
eyni zamanda bu təlimlərdə və onlar da kifayət qədər aktiv iştirak edirlər. Çox sağ olun Müjdat müəllim, ətraflı cavablarınız üçün. Ümid edək ki, bu proqram uğurla nəticələnər və Azərbaycanda ixtisaslı kadrların sayı da artar. Sağ olun. Çox sağ olun. Mən təşəkkür edirəm dəvətiniz üçün. Uğurlar diləyirəm. Sağ olun. Sağ olun. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.